Şəmkir rayon Çınarlı qəsəbəsində yerləşən Səbət Ticaret Mərkəzinin son anlı çox ürək ağrıdıcıdır. Bizim üçün ağırlı olan bu vəziyyət vətəndaşlar üçün daha da pisdir. Çünki yanıb külə dönmüş malların aqibətini düşünən yoxdur. Ümid edirik ki, Səbət Bazarı rəhbəri vətəndaşların durumunu nəzərə alıb, dəyən maddi ziyana görə onlara köməklik göstərəcək. Ümid Allaha, ümidimizi üzmürük.